sonra Kəlbəcər rayonunun Sisunun yanında Turşlu bulağıdır. Gözəl bir turşməzə sudur, Allahın gözəl nimətidir. Burada çay. Çay öz yurhagürlüğü ilə axır. Yuxarıda gözəl təbiət. Yaşıllıq, Allahın gözəl təbiəti. Günə şükürlər olsun ki, torpaqlar azaddır. Şəhidlərimizin qanı, bizlərimizin qəhrəmanları sayəsində bu yurdumuz da azaddır. Bu tərəfdə də arı gətirib. Yerləşdiriblər orada, arılar qəşəng işləyir orada. Şükürlər olsun oranın ədəsindən. Allah şəhidlərimizə.